45 yaşlı Amerikalı alpinist Aaron Ralston. O, daha çox 2003-cü ildə kanyon səyahəti zamanı başına gələn ağlasığmaz hadisə ilə tanınır. İxtisasca maşın mühəndisi olan Ralston 2002-ci ildə həyatını dağçılıqla keçirmək qərarına gələrək işdən ayrılır. Hədəfi Colorado'nun ən yüksək zirvələrinə dırmaşmaq idi. 2003-cü ilin aprelində heç kimə məlumat vermədən kanyon səyahətinə çıxır. Səyahət zamanı ehtiyatsızlıqdan qayaların arasından cığıra yıxılır. Nəticədə bir əli daşdan qayanın arasında sıxılıb qalır. Yaşamaq uğrunda mübarizə aparan alpinist bir neçə gün ərzində normal həyatda edə bilməyəcəyi əməlləri törətmək məcburiyyətində qalır. 300 kilogramdan artıq çəkiyə malik olan daşa güc gələ bilməyəcəyini anlayan Ralston, adını, doğum və hətta təxmini ölüm tarixini belə qaya üzərinə qeyd edir. İnsanın yaşamaq uğrunda nələri qurban verməyə hazır olduğu düşdüyü durumda bəlli olur. Beləcə alpinist özü öz qolunu kəsmək məcburiyyətində qalır. Ralston tək qolu ilə yaralı halda 20 metrli yamacdan aşağı inib 13 kilometr yol gedir. Yolda Hollandiyalı ailə ilə rastlaşan alpinist onların köməkliyi ilə öz xilaskarlarına qovuşur. Yaşadığı ağrılara rəğmən Aaron Ralston əsas hədəfi olan Colorado yüksəkliklərinə çata bilib. 2010-cu ildə alpinistin başına gələn hadisələr əsasında məşhur rejissor Danny Boyle tərəfindən 127 saat filmi çəkilib. Baş obrazı canlandıran James Franco vaxtilə Aaron Ralston'un keçirdiyi əzab vəziyyətləri məharətli şəkildə tamaşaçılara çatdırıb.